Salam değerli izleyiciler, her birinizi salamlayıram. Sizinle ben siyasi blogger Orxan Ağayevdir. Kanalımıza abone olup videolarımızı paylaşmayı unutmayın. Bugünleri size Zaur Sənanoğlu Axundov hakkında danışacağım. Araştırmacı jurnalistler Zaur Axundov'un New York'da değeri 3 milyon 300 ABŞ doları olan mülkünü aşkarlayıblar. Zaur Axundov kimdir? Zaur Axundov Skillway şirketinin holdingin rəhbəridir. Bəli, bu holding Azərbaycanın dırnaq arası prezidentinin ailəsinə məxsusdur və onu Arzu Əliyeva idarə edir. Arzu Əliyeva bu biznesi özü şəxsən qurub. Zaur Axundov da onu idarə edir. Ölkənin varını, dövlətini talayan bu mənfurlar, bu bivezlər Azərbaycan xalqına 190 manatı qıymadılar, amma öz sərvətlərini daha da genişləndirirlər, əziz izləyicilərimiz. Zaur Axundov ona görə bunları eləyir ki, axırı bilir ki, YAP rejiminin sonu gəlir çatmaqdadır və YAP rejimi beləncəsinə getməyəcək. Ona görə Azərbaycanın sərvətlərini bunlar tarmaran edirlər. Azərbaycan xalqına zülm edirlər. Əziz Azərbaycanlılar, birləşmək vaxtıdır və bu əclafları Azərbaycanın qanunları qarşısında cavab verməyin vaxtıdır. Bunları harda olsa tutub gətirəcəyik və Azərbaycan Konstitusiyası qarşısında bunlar mütləq cavab verəcəklər. Bizim xalqımıza ancaq zülüm, işgəncə, terror eləyən YAP rejimi Azərbaycan xalqının qarşısında diz çökməlidir və elədiyi, törətdiyi cinayətləri boyunlarına almalıdırlar. Hər birinizə təşəkkür edirəm. Canlı yayımı paylaşın.